esse yazmağı öyrənək. İndi 9-cu sinifdə esse biraz başqadır. Mən 11-ci siniflərin esse formatında bir video çəkmişdim. Çox da dəstək gördüm. İnşallah ki, çox adama kömək oldu imtahanda. Amma 9-larda biraz fərqlidir. 11-ci siniflərdə sadəcə bir sual verir. O sual haqqında esse yazmalısan. 9-cu siniflərdə isə 3 şəkil verir. Bu şəkil haqqında mətn qurmalısan. Və həm də tələbləri biraz başqadır. 11-ci sinifdə məsələn 3 cümlə istəyir. 9-cu sinifdə amma 35 söz yazmalısan. Ona görə bunun haqqında da ayrı bir video çəkirəm. 11-ci sinif essesində elədiyim kimi bir dənə taktik yazmışam bura. Cəmi 2 addımdan ibarətdir. Çalışdığım qədər asan saxlamağa çalışdım ki, hamı başa düşə bilsin. Taktik nədir? 3 cümlə, əlamət və ya 3ə, yəni yadında saxlamaq üçün bura yazmışam 3ə taktiki, nə bilim. 3 cümlə və əlamət. Bu nə deməkdir? 3 dənə şəkil var. Birinci mərhələdə hər şəkil üçün bir dənə cümlə yazırıq. 3 cümlə var. Buna aid bir cümlə, buna aid bir cümlə, buna aid də bir cümlə. Bu cümlələr əsasən nədir? Bu 3 şəkildən hansı hekayəni görə bilirsənsə, hansı hərəkətlər baş verir, hansı hadisələr olursa, bunları cümlə formasında ingilis dilində yaz. Birinci Azərbaycan dili ilə fikirləşirsən, sonra ingilis dilində tərcümə edib yazırsan. İkinci mərhələ nədir? Əlamət. Bu nədir? Yenə şəkillərə baxırsan, onsuz da şəkillərin üstündə işləməsən. Şəkillərə bir də baxırsan. Məsələn, adamlar çox vaxt adamlar falan olur və ya hadisələrdə nə baş verir, insanların üzündən, hərəkətindən falan nə əlamətlər görə bilirsən. Bəlkə orada bir adam var, xoşbəxtdir, nəyəsə sevinir, bəlkə bir adam həyəcanlıdır, bəlkə bir adam nə bilim qəmgindir, nəsə narahatdır, nəsə olub. Yəni belə şeylər, əlamətlər axtarsan. Nə qədər əlamət tapsan o qədər yaxşı. Ya da məsələn təsvir edici, buna yaza bilərdim məsələn. Hansısa şəkildə məsələn mənzərə falan verilibsə, hər hansısa bir hadisənin ikinci hissəsini falan nəysə təsvir eləyə bilirsənsə ona baxırsan. Biraz uzun danışdım, amma nümunələrdə göstərəcəm. Yəni həqiqətən də məncə sadə bir şeydir. Ona görə keçək nümunələrə. Gördüyümüz kimi 3 dənə şəkil var. Birinci şəkillərə baxırsan ümumiyyətlə. Nə baş verir bu şəkildə? Burada 2 qız görürük. Yəqin ki, bu anadır, bu qızdır. Yəni baxanda hardasa təsəvvür eləmək olar ki, biri ana olar, biri qız olar. Və nə görürük burada? Şəkil çəkmək üçün nə bilim fırçalar, boya, palitra falan nə deyirlərsə onlara o şeylərdən var. İkinci şəkildə nə görürük? Təkcə qızdır, şəkil çəkir. Yanında da bir dənə şəkil var. Buna baxıb çəkir. Yəni fotoqrafa baxıb çəkir. Üçüncüdə nə görürük? Bu şəkli götürüblər, valideynlərinə göstərir, nə bilim aslı elədi. Yəni bu şəkillərə biraz baxanda hadisələrin ardıcıllığını tapmaq olur. Yəni o qədər çətin deyil. Azərbaycan dilindən danışıram da, hələ çevirmirəm, tərcümə eləmirəm. Əlbəttə, yəni nümunəyə keçməmişdən əvvəl onu da deyim ki, cümlə qurmaq falandır, tərcümə eləmək falan. Yəni lüğətin üstündə biraz daha çox işləyin. Bundan əvvəlki videomda biraz danışdım söz öyrənməyin rahat yolları və s. və s. Yəni belə şeylərin üstündə işləyin. Cümlə qura bilmirsənsə, söz tərcümən zəifsə, lüğətin çox zəifsə, yəni bir yerdən sonra yəni yaza bilməyəsən. Çox mükəmməl də olmasa olar, hər sözü bilməsən də olar, amma ən azından normal səviyyədə bir bazan olmalıdır ki, məsələn 3-də 2 bal istəyirsansə ala biləsən, tam bal istəyirsənsə, yəni cümlə qurmağı bacarmalısan. İndi hadisələrin nə olduğunu başa düşdük. Bunları Azərbaycan dilində dedim, indi ingilis dilində tərcümə edib yazıram. Nə yazmışam bura? Mary's mom bought her things to draw. Yəni onun anası çəkmək üçün şeylər aldı. Yəni bura başqa şeylər də yaza bilərəm. Yaza bilərəm məsələn painting equipment, şəkil çəkmək üçün ləvazimatlar. Ya da yaza bilərəm boya və fırçalar, paint and brushes. Yəni belə şeylər çoxlu yaza bilərəm. Mən özüm things to draw yazdım ki, sadə gəlsin biraz. She took one of her dad's photos and started drawing a picture of him. O, bayaq dediyimiz kimi atasının şəkillərindən birini götürdü. Bitirdikdən sonra Mary öz valideynlərinə bu şəkli göstərdi. Yəni çəkdiyi şəkli göstərdi. Bu belə 3 cümlə var. Hər cümləyə aid bir dənə şey yazmışam. Amma söz biraz azdır da, bizə 35 söz lazımdır. İndi bunu yazandan sonra tutalım. İndi biraz uzun cümlələr yazmışam. Məsələn bu ikinci cümlə biraz mürəkkəb cümlədir falan. Məsələn də sadə bir formada yazdım bu cümləni. Öz başa düşdüyün, öz lüğətinlə, yəni nə qədər lüğətin çatırsa, cümlə quruculuğun falan, hara qədər çatırsa, yəni bu 3 cümləni yazdın. Sonra nə edirik? Bunu necə 35 sözə çatdıraq? Bunu necə uzada bilərik? Burada gəlirik ikinci mərhələyə, o 3ənin əsinə gəlirik, əlamətə. Hər şəklə baxıram. Burada nə əlamət ola bilər? Məsələn, Mary'nin anası Mary'yə nə aldı? Boya aldı, fırça aldı. Baxırıq ki, bu da başladı şəkil falan çəkməkdə. Nə bilim, üzü də gülür eləyir. Məsələn, yaza bilərəm ki, Mary çox sevinirdi və həyəcanlanırdı. Yəni səbirsizliklə yeni şəkil çəkməyi gözləyirdi. Belə bir şey yaza bilərəm bura. Yazıram Mary was very happy, yəni çox sevincli idi and excited to draw. Bu bir cümlə, yəni bu qədər söz əlavə elədim bura. Sonra eyni şeyi valideynlərə də deyə bilərəm bu 3-cü cümlədə. Məsələn, Mary bu şəkli valideynlərinə göstərdi. Bunlar da divara vurublar da, yəqin ki, xoşları gəlib. Məsələn, deyə bilərəm ki, onlar sevindilər, nə bilim, onların şəkildən xoşu gəldi, bunu divara vurdular. Həm əlamət bildirirəm, onların şəkildən xoşu gəldi, həm də ki, yenə bayaq dediyim təsvir edici də arxa fonda görürük axı bunu divara vurublar. Onu istifadə edə bilərəm ki, bu şəkli divara vurdular. Yazıram ən sadə formada they liked it. Sözü də artırmaq üçün say əlavə edirəm. They liked it a lot. Çox xoşları gəldi. And şəkli divara vurdular. İndi hang sözü var. Hang sözünün keçmişi. Söz hangdir, to hang, asmaq. Hangdakı onun keçmişi. Lap hangı bilmirsən də, yəni qoydular da divara.
divara. Put, sadəcə put yaza bilərəm. Put the picture on the wall. Onların bu şəkildən xoşu gəldi, divara qoydular. Bu qədər. Yəni indi bu sözləri saydım, hardasa 48 söz saydım, nə qədər saydım, özünüz də saya bilərsiniz. 40 sözü, 45 sözü keçir də yəni bu. İndi yenə deyirəm, bu 48 söz oldu, amma bəzi mürəkkəb cümlələr falan var, biraz uzun cümlələr. Yəni nə qədər lüğətin hara qədər çatırsa, cümlə quruculuğun nəyə çatırsa, yəni ora qədər yaz. Yenə də məncə bu yolla 35 sözə çatdırmaq mümkündür. Məsələn, hələ mən ikinci şəkil haqqında heç bir əlamə, təsvir edici heç nə yaza bilmədim. Əlavə bir şey yaza bilərdim də məncə buna. Məsələn, qız bu şəklin üstünə çox çalışdı. She worked very hard on this drawing, on this picture. Yəni belə bir şey yenə yaza bilərdim. Bu qədər. Sağ ol.